Bakı Expo mərkəzində 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Sərğisi Caspian Agro 2020 və 26-cı Azərbaycan Beynəlxalq Qida Sənayesi Sərğisi Interfood Azerbaijan 2021 işə başlayır. İyunun 12-sinə qədər davam edəcək sərgidə 27 ölkədən 248 şirkət iştirak edəcək. Sərgilər kənd təsərrüfatı sektorunun əsas iştirakçılarıdır. Peşəkar ziyarətçilər o cümlədən ilhalçılar, ixracatçılar, distribyutorlar, toptan və pərakəndə satış şirkətlərinin eləcə də fermerləri bir araya gətirəcək. Sərgilərin ekspozisiyası Bakı Expo Mərkəzinin 2 zalını Eləcədə açıq sahəsini əhatə edəcək. Açıq sahədə yerləşəcək ekspozisiyanın miqyası 2019-cu ildəki ekspozisiya ilə müqayisədə artıb. Sərgilərdə İqtisadiyyat Nazirliyinin Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin dəstəyi ilə qida sənayesi və kənd təsərrüfatı sahələrində fəaliyyət göstərən mikro və kiçik sahibkarluq subyektləri öz məhsul və xidmətlərini təqdim edəcəklər. Bu il sərgilərdə qida və kənd təsərrüfatı sahələri üçün vacib və aktual olan bütün məsələlər təqdim olunacaq.